Milli Məclisin növbədən kənar iclası keçiriləcək. Milli Məclisin Mətbuat və İctimaiyyət Əlaqələr Şöbəsindən verilən məlumata görə, iclasın avqust ayının 5-də keçirilməsi gözlənilir. İclasın gündəliyinə 6 məsələ daxil edilib. Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsi haqqında qanunda dəyişiklik edilməsi barədə qanun layihəsi, sosial təminatı və müdafiəni həyata keçirən müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanın 2020-ci il büdcəsi haqqında qanuna dəyişiklik edilməsi ilə bağlı qanun layihəsi, işsizlikdən sığorta fondunun 2020-ci il büdcəsi haqqında qanuna dəyişiklik edilməsi barədə qanun layihəsi, məşğulluq haqqında qanuna dəyişiklik edilməsi barədə qanun layihəsi, işsizlikdən sığorta haqqında qanunda dəyişiklik edilməsi barədə qanun layihəsi və Azərbaycan Respublikasının inzibati xətalar məcəlləsində dəyişiklik haqqında qanun layihəsidir.